Aksu'da keçmiş məhkumdan küllü miqdarda heroin götürülüb. Aksu rayon polis şöbəsi əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyəsinə qarşı əməliyyat keçirib. Rayon polis şöbəsinə daxil olan məlumat əsasında keçirilən tədbirlər zamanı əvvəllər məhkum edilən şəhər sakini Amid Muradov şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı oradan küllü miqdarda narkotik vasitə olan heroin və metamfetamin qarıqları olan şüşə qabı aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanıb, məhkəmənin qərarı ilə Amid Muradov barəsində həbs qəti imkan tədbiri seçilib. Tam adımı bir şəxsdən götürmüşəm, İran vətəndaşıyam, deyim, sosial şəbəkədən əzərdim. 155 manat pul vurdum, götürdüm, 2 gün öncə götürmüşdüm, ayın 18-i götürmüşdüm, 20-si də rayon Axsuya gələrkən polis əməkdaşları tərəfindən tutuldu. Dedikdiyin əməldən peşmansam? Bəli, bəli, peşmanam. Çox peşmanam. İstəyirdim ki, heç bir gənclərimiz quruşanmasınlar, o sosial şəbəkələrdən götürülən nömrələrdən gələnməsinlər. Çünki onun axırı yoxdur, axırda bir bu dünyanın birincisidir.